Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var? Var. Kim bunu edir? Dövlət məmurları. Kim incidə bilər vətəndaşı? Dövlət məmuru. Bir neçə dəfə özü var, adı yox qəsəbəsindən sizə xəbər vermişdik. Bu qəsəbənin adı olmadığı kimi nədənsə bəxti də gətirmir. Bu qəsəbənin bitməyən problemləri ilə yanaşı daha hansı problemi insanları narahat edir? Azərenerjiyə məxsus yüksək gərginlikli elektrik xətlərinin mühafizə zolağında inşa edilən tikililər, həmin tikililərə Azərişik tərəfindən verilən qanunsuz kodlar və sayğac quraşdırılması kimlərin hesabına həyata keçirilir? Şikayətçi Əkbər Sadiyevdən şok məlumatlar. Şikayətçi Azərişıq və digər qurumlara müraciət etdiyini bildirir. Fakt təsdiqini tapsa da tədbir görülməməsindən şikayətlənir. Mən bunu dəfələrlə demişəm. Əfsuslar olsun ki, hər yerdə belə deyil. Əfsuslar olsun ki, elə hallar var ki, vətəndaşları incidirlər. Onların haqları tapdalanır, onların problemlərinə biganə yanaşılır. Və bütün dövlət məmurları bilməlidirlər ki, onlar vətəndaşlara vicdanla xidmət etməlidir. Məsələ Binəsavxoz ərazisi ilə bitmir. Şikayətçi daha bir faktını Abşeron rayonunun Məhəmmədli qəsəbəsində baş verdiyini iddia edir. Azərişığın rəsmisi məsələyə niyə aydınlıq gətirməkdən çəkindi? Tüm bunlarla bağlı daha ətraflı Ümid TV Azərbaycan kanalının canlı efirində gələn həftənin şənbə günü saat 20:00-da Səbuhi Eltonun təqdimatında Şikayət Var proqramında. Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir, təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var? Var. Kim bunu edir? Dövlət məmurları. Kim incidə bilər vətəndaşı? Dövlət məmuru. Mən bunu dəfələrlə demişəm. Əfsuslar olsun ki, hər yerdə belə deyil. Əfsuslar olsun ki, elə hallar var ki, vətəndaşları incidirlər. Onların haqları tapdalanır, onların problemlərinə biganə yanaşılır. Və bütün dövlət məmurları bilməlidirlər ki, onlar vətəndaşlara vicdanla xidmət etməlidir.